Parlament təcili bırakılmalıdır. Cənab Prezident, parlamentdəki deputatlar bugün sənin Bakıda gördüyün işleri körcə sallar ki, gidin Maksimundan nümunə götürün. Götürək dəndik Vasif Talibovdan nümunə götürək, yaxşı rüşvət yığaq. Vətənə xəyanət etmək nümunəsi götürək Vasif Talibovdan. O bir sıradan dövləti xalqı əzməkdən, onun xalqı ac saxlamaqdan, xalqı rüşvəti sirayət eləməkdən, onlardan bunlardan nümunə götürək biz. Nəyin, hansı nümunə götürək? Nə nümunə götürək? Rüşvət almağı? Satqınlığı o bizim qanımızda yoxdur. Sizin qanınızdadır. Siz bu vətənə Heydər Əliyev hirsinə xidmət eləməkdən imtina elədiniz, gizli şəbəkələr yaratdınız. Siz Kərim Əvəli kimi şərəfsiz bir insanlara pul buraxırsınız bu gün. Siz İlqar Məmmədova pul buraxırsınız. Həm ermənilər buraxır, Kərim Əvəli niyə eləsi burada yoxdur? Niyə getmir o taraflara? Niyə Ramiz Mehdiyevin tapşırıqları yerinə yetirir? Niyə? Yani Kerim Avel'in etrafı bir vicdanı var, o da layaqatlı olanlar var. Demiş, niye onun başını yarmışsın, sen vicdansın, neyle yaşıyorsun? Akşam adana 1000 manatlı, 2000 manatlı evroluk palto giyinip çıksan ortaya Azerbaycan'ın əleyhinə danışsan. Niye İlqar Məmmədovun parti yazılarına mən müraciət edem? Deyir ki, biz Daşkəsəyə göre yeri vermelerden pis olmalıyıq. Bak bu, siz bunu eşitmişsiniz. Niye eşitmişsiniz? Kulağınız çardı. Ne olubdu? Bu vətən bizimdir. Her şey müvəqqətidir. Hamıca, ama bugün ölkədə elə bir müxalifət seti yaranıbdır ki, anti-İlham Əliyev koalisiyası, bunu 4-3 ay bundan qabaq demişəm. Millətlər var, yığıb var, xaricdə, daxildə, çox böyük İlham Əliyev koalisiyasında təbliğat gedir. Ona görə də təcili parlamentdə buraxılmalıdır, Naxçıvan parlamentdə buraxılmalıdır deputatlar. O deputatlar çor idi, görmürlər ki, Vasif Talibov vətənə xəyanət edir, kürtləri gətirib, erməniləri gətirib. İran casusunu, İranın baş nə bilim nəyini. Mən istəmirəm bunların adlarını seçəm. Bunların adlarını vaxtilə biz vermişik ki, Naxçıvanda Azərbaycan müstəqil dövlət yaranır. Budur söhbət. Biz həmən tərdi, biz bunu bugün rəy ağrısından deyirik, əziyyət çəkirik, xəstəlik tapmışıq. Amma biz vətən üçün deyirik. Bunlar gelsin, keyf eləsin, xaricdə dağılsınlar, işlərinə villa tiksin, nə bilim, ən bahalı Mercedeslərdə gəlsinlər, xüsus samolyotlarda gəlsinlər. Bizdə bunların olmuşun nökəri də.